Respublikası Təhsil Nazirliyi tərəfindən fəxri fərmanla təltif edilmişdir. Bugün biz Eldar müəllimi təbrik edirik, ona uzun ömür və bu şərəfli işində uğurlar arzulayırıq. Və mən istəyərdim ki, fəxri fərmanı Azərbaycan Respublikası Təhsil Nazirinin müşaviri Nigar xanım təqdim etsin. Buyurun. Məktəbimizin şagirdlərinin musiqiyə olan həvəslərini və xüsusi duyğularını olduğunu nəzərə alaraq 38 nömrəli musiqi məktəbi təşkil edilmiş və Murtuz Mehdiyev məktəbin direktoru təyin edilmişdir. Bugün Murtuz müəllimin 75 illiyini qeyd etmək üçün biz bu tədbirə yığışmışıq. Mən sözü Zərifə xanım Ağa Hüseyn qızına verirəm. Buyurun. Əziz dostlar, müəllimlər, hörmətli qonaqlar. Bəli, bugün biz ustad sənətkar, əməkdar mədəniyyətçisi, mahir tarzən Murtuz Mehdiyevi yad etmək üçün bu doğmalı ocağa toplaşmışıq. Milli musiqi alətimizin tacı sayılan və Azərbaycançılıq ruhunu aşılayan tar qədim musiqi alətimizdir. Azərbaycan tar ifaçılığı tarixində Sadıqcandan üzübəri bir-birindən gözəl, bir-birindən nüfuzlu tarzənlərimiz çox olur. Onların hər biri xalqın ürəyində sevgi, məhəbbət, məhəbbəti yaradır. Bugün xatirəsini yad edəcəyimiz məşhur tarzən Murtuz Mehdiyevin çalğısını dinləyənlər, onun sənətinə sözün həqiqi mənasında bələd və aşiq olanlar bilirlər ki, Murtuz Mehdiyevin ifaçılığı ayrıca bir məktəb idi. Ziyalılarımızdan biri də onlarla gözlən əlil balalarımızın musiqi sayəsində təhsil almalarından ötürü ilk ixtisaslaşdırılmış musiqi məktəbinin təşkilatçısı və direktor olmuş Murtuz Mehdiyev idi. Bugün məhz 3 dekabr Beynəlxalq Əlillər günündə Murtuz müəllimi xatırlatmamız səbəbsiz deyil.
Axı Murtuz Mehdiyev dövlət tərəfindən təltif olunmuş ilk gözdən əlil ziyalımız idi. Sonralar köksümdən ayırmadığı tarım sirlərinə də məhz burada bələd olub. 1966-cı ildə internat məktəbi bitirərək Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasına daxil olub. Təhsilini xalq artisti, bəstəkar Səid Rüstəmovun sinfində davam etdirib. Sənət sevgisi, istedad və məsuliyyəti konservatoriyanın direktoru Sultan Hacıbəyovun diqqətini çəkib və gənc tələbəni bu elm məbədgahının bəstəkarlıq kafedrasında muğamlarınızı tədris etməkdən ötürü işlə təmin edib. Onun tələbələri sırasında çox sağ olun. Alqışlara görə çox-çox sağ olun. Çox əziz və hörmətli tədbir iştirakçıları, hörmətli direktor İradə xanım, hörmətli musiqi məktəbinin müdiri, direktoru, bizim əzizimiz Əsab müəllim və burada da gözəl bir məktəbin nümayəndəsi var. 35 saylı Çarayev adına o milli musiqi məktəbinin direktoru Yusif müəllim. Sizin hamınızı bir gözəl tələbələrlə, gözəl müəllimlərlə, gözəl-gözəl tədbirlərlə, insaniyyətləri, mənəviyyəti ilə, dostluğu ilə və həssaslığı ilə seçilən gözəl insanlar. Mən sizi səmimi qəlbən salamlayıram. O mənim mənəvi borcumdur. Amma mənim bir özümün asılı olmayaraq bir günahım olub, onu etiraz özüm göstərirəm deməliyəm, etiraf eləməliyəm ki, kaş mən bura bir neçə dəfə də gələydim, əvvəl gələydim. Amma bilməmişəm, çünki həməşə adını eşitdiyim, həməşə məktəbin şanı, şöhrəli dillərdə gəzən və əlbət ki, buna yüksək səviyyədə şərait yaradan, onu qayğı göstərən cənab prezidentimizin və sözsüz ki, çox əziz olan bizim hamımız üçün Mehriban xanımın həmən bu gözəl, işıqlı, gözəl bir məktəbi gərək çoxdan mən gəlib görəydim. Mən bilirəm ki, sizin işləriniz çox olur, saatlarla, dəqiqələrlə hesablanıbdır. Amma bugün isə ən əsas gözəl bir tədbirdir. Yəni, beynəlxalq əlillər günüdür. Yəni, bu, hər əlin özünün öz arzusu var, diləyi var,
Hər əlinizin öz imkanı var. Ən gözəl odur ki, insan əqli ilə, məhəbbəti ilə, qabiliyyəti ilə, qanacağı ilə, mərifəti ilə, əməli ilə fətrəsi. Bax, siz onlarsınız. Mən sizi bu günləri gördüyüm üçün mən özümü çox xoşbəxt hissedirəm. İnanın ona. Çünki burada görün nə qədər həssas qəlblər var, insanlar var, gənclik var, həyat var. Və bunların içərisində mən xüsusi iki nəfər qeyd eləməliyəm. Məndən asılı olmayaraq, heç birimizin o işə müdaxilə edə bilmədiyimiz bir işlər olub ki, o vaxtları, məsələn, unudulmaz rəhmətli Murtuz müəllim, həmin mənim çox yaxşı-yaxşı yadımdadır ki, o vaxt ki, Üzeyir Hacı Məhəmmədin Azərbaycan Dövlət Konservatoriyasına qəbul olanda, demək olar ki, konservatoriyanın bütün müəllimləri, əksəriyyəti, tələbələri Murtuz Mehdiyevdən danışırdılar. Və onun ifası da sözüylə bərabər düz gəlirdi. Onun ifasından da danışırdılar. Mənal xüsus da bizim hamımızın böyük müəllimi olan, böyük bəstəkar, unudulmaz Səhəd İslamov onu həməşə onun qəlbi göstərir. Həməşə deyib ki, Murtuzu özünüz üçün nümunə götürün. Çünki həmin tələbə olaraq nümunə oldu və təhsil illərini qutarandan sonra həmin də orada konservatoriyada MUVAM üzrə müşahiyyətçilik bir fəaliyyətində başladı. Və gəl, bu minvanla gələ gəldi. İlk dəfə olaraq musiqi məktəbində Respublika musiqi arasında ilk dəfə bu günə yeganə bir musiqi məktəbi ki, orada direktor oldu. Və bu direktor nailiyyətlərində, fəaliyyətlərində nümunə özünə həm sirdaş tapdı, onun öz tələbəsi. Bu günləri mən deməliyəm ki, həm fəaliyyəti ilə, həm əldə elədiyi nailiyyət ilə musiqi məktəbində 38 saylı həmən bu musiqi məktəbində, 11-lik musiqi məktəbində həmən bax, bugünkü gördüyümüz bir vaxtlar mənim tələbəm olub, ondan fəxr eləmişəm. Bir gün də fəxr eləyirəm. Bu gün də fəxr eləyirəm. Sözün əsl mənasında öz nümunəvi hərəkətləri ilə, fəaliyyəti ilə, yaradıcılığı ilə əsab müəllim direktor bu günləri, direktordur. Və mən ona inanıram ki, əsab müəllim özü kimi çox-çox gözəl bir kadrlar yetişdirir və yetişdirəcəkdir. Və mən sizə ürək arzularımı demək istəyirəm. Ürək arzularımı. Ürək arzularımın ən böyüyü odur ki, Azərbaycanımız, gözəl vətənimiz bu günləri qabaq olduğundan daha çox təntənəli və yüksək səviyyədə özünü dünyaya təqdim edən bir ölkə olub. Burada Azərbaycanımızda sabitlik, sakitlik var və təhsil də onun içində olmalıdır. Mədəniyyət də bir yanda yaxında olan bir gözəl Ramiz adında Əzizov var. Bax, bunu xahişə zamanı qaldırır. O, bu yaxınlarda gözəl Milli Konservatoriyada unudulmaz böyük bəstəkar Hacıxan Məhmədovun 100 illiyinə həsr olunmuş birinci Respublika müsabiqəsinin təntənələrinin başlanmağı, onun qutarmağı, yəni sonluğunu da təntənəsini gördük, laureatları gördük. Siz də gəlmişdiniz, bəzilər dostlar gəlmişdilər, o qarğın çalan, tar çalan, nə bilim, kamança çalan gəldi. Mən o kamançaların içərisində istəyərdim ki, xüsusi onu da deyəm ki, onun içərisində bir diplomat olduğu, diplomat ola da, ona da bir dənə gözəl bir disk bağışladı. Mən çox sevindim ki,
mən də onu təbrik elədim. Çünki gələcəyimiz təbriklərdən asılıdır. İlhama ver, insana ilham verən təbrikdir. Ruhdur. Bunlar sizdə var, əziz dostlar. Əziz dostlar, hər şərait var, hər bir gözəlliklər var. Amma mən sizə yekunlu olaraq sizə demək istəyirəm ki, bax bu tədbiri bir yerdə elədiyinizə görə, həmin bu gözəl internetin bir abu havası, nəfəsi var, insanlar mehribanlığı var. Bir tərəfdən də 38 sayılı 11 illik musiqi məktəbinin kollektivinin məhəbbətini görürəm. Və orada içəridə inşallah, inşallah o vaxtlar direktor olan büyük bir tələbə Əsab müəllimdir. Mən inanıram ki, Əsab müəllimin fəaliyyətinin davamı olaraq nəvələri gələcək, nəticələri gələcək, orada məktəb direktor olacaqlar. Amma inanın ki, mən arzu edirəm ki, mən də sizlə bir yerdə olacam. Gəli onları görəcəyik, onları işləyəcəyik. Danışdıq, o Moskvadadır, Şirkun çıxardında beynəlxalq müsabiqənin açılışı və bağlanışının dijorluq olaraq həyata keçirəcəkdir. Bu günləri, sabahları iki gün və orada Barşov teatr, Barşov opera deyilən bir yer var orada. Orada Əyyub çıxış edir və bu gün eləyəcək və bu günləri məndən xahiş elədi ki, dedi ata, mən xahiş edirəm. O gözəl internatın kollektivini və eyni zamanda musiqi məktəbi, 38 sayılı musiqi məktəbinin kollektivini, o da mənim adımdan, mən istəyirdi ki, mən onun adından sizi təbrik edirəm. Əyyubun təbriklərini sizə çatdırıram. Arz edirəm ki, onu gələksiz basıqlarda bir yer olayı, bir basındı görəsiniz. Və bu kiçik bir İradə xanımlardadır. İradə xanım. Musiqi ərmağanıdır və daha böyük şafatlar layiqdirsə. Ancaq bu musiqini sizə ərmağan edirəm. İnşallah görüşmək burada isə əziz dostlar, sözümüz qəlbimiz böyük çoxdur, sözlərimiz çoxdur. Amma elə bilirəm ki, hər şeyin vaxtı var, zamanı var. Bir daha onu mən deməliyəm, bəlkə yadımdan çıxardı, sonra deyə bilməzdim. Bu məktəbin bir neçə sizin ifaçılar, şahidləri bizim bir neçə il bundan qabaq ki, Respublika müsabiqəsinin qalibləri olublar. Qarbon çalan vardı qəşək, indi bu günləri görüşdüm onlar. Anası, atası çox qarbona, musiqiyə bağlıdırlar. Bax, onu da qeyd eləmək istəyirəm. Ondan başqa mən elə bilirəm ki, qarbon çalanlar, tar çalanlar, kaman çar, qarbon, digər bütün xalq, ən böyük istedadlı xalq elə budur, Azərbaycandır. Əsrlər boyu gözəl bir nailiyyətləri həyata keçirən bir musiqi dünyamız var. Eşq olsun musiqi, eşq olsun internatımıza, musiqi məktəbimizə, yaşasın bizim musiqimiz, muğamımız, tarımız, kəmarımız. Çox sağ olun. Sözləri də onundur, musiqisi də onundur. Dinləyək, inşallah. Thank you.
Səsin vay vay kimi qulağımdadır. Sözün nömədəki dudağımdadır. Səsin vay vay kimi
5 illik tədbiri tədbirinə buyurub gəlmişiz. Gələn ayaqlarımız var olsun. Bir daha sizi xoş gördük. Həmişə belə tədbirlərdə görüşürük. Qaldı 2030 müəllimdən mənim müəllim tələbə münasibətimə mən bəstəkarlıq fakültəsini Elnara xanım sinifində bitirmişdim. Sonradan düz ifaçılığa yön verdim. Amma bizə Murtuz müəllim muğamın sirlərini aşılıyırdı. Biz səhvilə bilirəmsə ikinci kursdan, daha doğrusu üçüncü semestrdən biz məktəbin deməli, padvalında zirzəmisində bilə demək olar. Orada ona bir sinif ayrılmışdı. Orada biz dərs keçirdik. O bizə muğamı hissə hissə çalırdı. Biz onun notu alırdı və sonradan isə zarşos şəklində ona cavab verirdik. Mənlə bu həm Sərdar müəllim Fərəcov, hansı ikinci bəstəkarlar birliyində katibdir, əməkdar insan xadimidir, həm də Üzeyir Hacıbəyov adına muzeyin direktoru səhv edəmirəmsə. Rəna xanım bizdən iş oxuyub, qədim olaraq o qeyd olundu. İldar müəllim, Dadaşov, Dadaş müəllimin oğlu və bir də Arkadi adında bir yahudimiz var idi, o bizdən oxuyurdu. Yəni, hərənin öz dilində danışmağı Mursu müəllim bacarırdı bizimlə. Düzdür, indi misalın biz fikirləşirdik ki, Yahudi millətinə muğam musiqisinin sirlərini aşılamaq bir çətin olar, amma o elə bizimlə təmasda qururdu ki, muğamın ən mürəkkəb kadensiyaları belə, mürəkkəb ayaqlarını bizə göstərəndə bizə o sadə gəlirdi. Yəni biz onları elə əks edirdik. Özü ki, o deyirdi ki, bəstəkarlara və ümumiyyətlə tarixi nəzəriyyə şöbəsinin müəllimlərinə, daha doğrusu tələbələrinə bu mütləq lazımdır. Çünki bəstəkarlara əsasən lazımdır ki, çünki əsərlərini istifadə eləməyə muğamın elementlərini teoretiklərdəki nəzəriyyəçilər də ona görə lazımdır ki, bunlar musiqini, əsəri izah edəndə, təhlil edəndə onun kiçik detallarına belə müraciət edə bilsinlər. Uzaqlar düşür, əz nə deyir İndi baxçada yoluma yaxınlar Uzaqlar düşür, yaralı quş kimi Qana canlar, yarpaqlar uçuşur Yarpaqlar düşür, yarpaqlar uçuşur Yarpaqlar düşür Ellere cor çeken payızın sesi
minnətdarlığımı bildirirəm. Onun mənə verdiyi dəyərə görə, verdiyi böyüklüyə görə. Burçuz müəllimlə mən deməli bilirsiniz uşaqlıqdan müəllim sonra ali məktəbi qurtardım, tələbə məktəbi və heç vaxt təsəvvür eləndir ki, vaxt gələcək. Hər şey, yəni ki, bilirdim, böyüyəcəm, oxuyacam, müəllim işləyəcəm, amma bu məhələsi təsəvvür edin ki, onun açdığı məktəbi qanlı, onun toplumunun kabiliyyəyi. Ona girmək çox çəkildi. 2008-ci ildə ölkənin birinci məktəbi məktəbi əsaslı şəkildə tədirdə yenidən və sağ olsun məktəbi səsini eşitdi və ona təmin briqadası gələn bu məktəbi yaradanda, onun fəaliyyətini davam etdirəndə və sonda, artıq ömrünün sonunda da bilirdi ki, və rahat idi ki, bu etibarlı əllərdədir. Onun işi, onun işinin davamiyyəti etibarlı əllərdədir. Buna görə sizə uğurlar arzu edirəm. Sözün həqiqi mənasında yaradıcı insan idi. Yaradanın onun üçün par töhfəsi rəngarəng, çox şaxəli idi. O təkcə par çarmaqla kifayətlənmir, ürəyindən keçən melodiyaları nəğməyə də çevirir, bir sıra mahnılar, rənglər, marşlar bəstəkliydi. İndi həmin marşlardan birini eşitək. Ne olursunuz? Atatürk. Bir de şansı neye bu sıkıntı olmaz.
Ebi Səməd Qəsimə çoxlar olar. Sonra İdarətin şansı nazirin gitirək. Nazir yıldasına ulaşdıq şey çalana qədər. İdarət yox. İdarət çalana qədər mən Səməd qızlar gətirəyim tarixi ilə. Bu əksib şey açar. Gələn Səməd qəsində problem yoxdur. Şükür denen keçin. Rekordu bırak. Ne bak tutuyordu ha? Az da olsun. Eski. Az da yenilikçi insan idi. Bax, indi özünüz də şahid oldunuz ki, o, nə qədər istedadlı uşaqları həmin məktəbə cəlb edirdi. Amma bununla kifayətlənmirdi. Tez bir zamanda gözdən əlil şagird və müəllimlərdən ibarət Duyğun Xalq Çal qalibləri ansamblını yaratmışdı və az bir müddət ərzində televiziyada, radioda çıxışlar etməklə bu qədər ansamblı istedadlı insanları varlığını O da bizim için üstünü özüm getirdik. Sen adım nece yaratmıştı? O barədə Murtuz müəllimin özünü getirdik. Duyğu ansamblı 95. ildə Mədəniyyət Nazirliyi tərəfindən Xalq Əllik günü var. Gördü, televiziyada xeyli bizim yazılarımız var. Hamısı düzdür, mənim əsərlərim, yanlarım, ahlarım. Sonra muğam rəngləri qəstələmişəm ki, bunların sonra, yəni Duyğu ansamblı yaranmış əsas professional forması 93-cü ildən Mədəniyyət Nazirliyinin balansına keçəndən sonra formalaşdı. Yəni orada dəstəyən müəllimlərdən ibarət düzəlmişik. Bəzən orqist edən tələbələr yetişdikcə, onlardan istifadə edir o ansamblı. İndi keçir mən o Duyğu ansamblının lügəti mənasını. Demək yandı, bunu yarar. Mən əsasən öz fikirlərimi kəşf etmək istəyirdim ki, Duyğu ansamblı duyğulardan, duyğular vasitəsilə ansambl üzvlərin bir-birini həssaslıqla başa düşməsi prosesində yaranmış bir ifadədir. Yəni, məsələn orada mən... Balaca güler, ayın yuxuda,
yükünü vardı. Hamıza diqqətinizə görə çox sağ ol deyirik. Uşaqlar biraz gözləsin, qonaqlarımıza yol verək, sonra isə uşaqlar çıxarlar.